Auschwitz'ı təhlil eləmək istəsəz, sanki bir tərəzi misalındadır. İl boyu etdiyiniz xidmətləri çəkin o tərəzidə. Nə mənada? Hüseyn əleyhissalam ilahi hədəf yolunda, uğrunda ən əzizlərindən, canından keçdi. Bəs sən bu il rahatlığından, pulundan, yuxundan, bəzi istəklərindən keçə bildinmi? Hüseyn onu etdi. Ətrafındakılar da onu etdi. Sən necə? Gəlin, əməllərimizi çəkəyim. Bir il ərzində çəkdiyin zəhmətlər ki var, yorğunçılıqlar var. Çək onu. Kufədən Şama gedən karvanın halətilə. Sən yorğunsan, onlar yorğundur. İmam Səccad bilsən nə deyirdi? Düşünsən, zəncirin bir tərəfini bağlamışlar İmam Səccadın qoluna, o birisi tərəfində bağlamışlar xanım Zeynəbin qoluna. Başda biri, arxada biri. Ortada uşaqlar, qadınlar. Belə nəql edir İmam Səccad. Deyir, biz asta gedəndə vururdular, qamçı ilə bərk gedin. Bərk gedəndə uşaqlar yıxılırdı. Çəkmisən əziyyətliyin yolunda, yorulmuşsan, çək tərəziyə. Qoy Kufədən o Şama olan yolun halətini tərəzinin bu gözünə, öz halətini bu gözünə. Çək gecə namazı tərəziyə. Qoy tərəzinin o birisi gözünə, xanım Zeynəbin, məhərrəmin 11-də ayaqları o qədər taqəti qalmamışdı ki, oturan yerdə qıldı gecə namazını. Çəkə bilərsən onu. O gecə namazı ilə öz gecə namazı bir dənə çəkərsən. Xahiş edirəm. Bir dənə gecə namazı qoyma. 30 ildir qılırsan, hə? 30 il namusun qoy. Vallahi o ağırdı. Bilsən niyə ağırdı? İmam Hüseyn kimi şəxsiyyət gedəndə meydana bacı Zeynəbə dedi, bacıcan dedi, bəli. Dedi, gecə namazında məni unutmarsan. Bilirdi də xanım Zeynəbin gecə namazı nə namazdır. Çəkin. Namazı əvvəl vaxt qılırsınız. Allah qəbul edəsin. İmkanımız olsa oxlar altında qılınan eşq namazı ilə müqayisə edin əvvəl vaxt qıldığımız namazı.